Münhenndəki Glyptothek deyək. Bura qədim Yunan və Roma incisənətinə həsr olunmuş bir muzeydir. Bunların hamısı 19-cu əsrin əvvəllərində Bavariya şahsadəsi Lütfikin sayəsində olub. O, Romadakı muzeyin eynisini Münhenndə olmasını istəmişdi. Çox gözəl muzeydir. O dövrdə bu çox sözlə ifadə olunmurdu. İctimai kolleksiya anlayışı Britaniyadan başladı, sonra Frantsayaya, daha sonra isə Almaniyaya gəldi. Lütfik Münhenni sevirdi. Öz qeydlərində belə yazmışdı: "Mən Münhenni incisənət şəhərinə çevirəcəm." Bundan sonra heç kim Münheni görməmiş, mən Almaniyanı tanıdım deyə bilməyəcək. İncə sənətin sayəsində o bu şəhəri xəritədə görünür etmək istəyirdi. Şəhərin mədəni üstünlüyü var idi. Ludwig burada möhtəşəm kolleksiya yaratdı. Hal-hazırda muzeyin xəzinələrindən biri olan Yunanıstan sahillərinə yaxın Ege adasındakı Afay məbədinin pedimentlərindən tapılmış heykələ baxırıq. Bu ada Afinadan görünür. Yen yəni Yunanıstana çox yaxındır və pedimet yerinə pedimentlər desək daha doğru olar. Yunan məbədini Partenona düşnə. Uzun tikilidir və hər iki tərəfində sütunların üzərində üçbucaq formasını görürük. Məbədin hər iki ucunda alçaq üçbucaqlar var. Tarixən bu hissələr heykərlərlə doldurulmuşdu. Afay məbədinin həm şərq, həm də qərb ucunda pedimet var idi. Bu pedimetləri dolduran heykəllər 19-cu əsrdə oradakı qalıqlara axtaran Alman memarlar tərəfindən tapılmışdır. Daha sonra hərcə qoyulmuşdur. Ludwig isə onları yeni muzey üçün almışdı. Pedimentin heykəllərinin hamısı eyni vaxtda hazırlanmırdı. Bu da bizə Yunan heykəltəraşlığının zaman içində necə inkişaf etdiyini göstərir. Qərb pedimentini məbət tikildiyi zaman təxminən Eramızdan əvvəl 490-cı ilə aid olduğu düşünülür. Şərq hissəsi isə daha sonra hazırlanıb. Maraqlısı odur ki, qərb pedimenti arxaiq ənənələrə əsasən, şərq pedimenti isə klassik dövrün xüsusiyyətlərinə uyğun tikilib. Şərq pedimentindəki heykəllərin erkən klassik dövrə aid olduğunu deyə bilərik. Əslində bu keçidin başlanğıcıdır. Bu stil daha yeni formalaşırdı. Hər iki pedimentin mövzusu Troyallar və Yunanlar arasında baş verən Troya müharibəsidir. Bu müharibə mifik olsa da, Homerin İlidasında yer almışdı. Troya müharibəsinin qəhrəmanlarının bəziləri Egin adasında idi. Ona görə də pedimentdə buna yer vermələri normaldır. Qərb pedimentindəki heykellərə baxaq. Pediment belə bir tikili üçün qəribə detallıdır. Həqiqətən çox qəribədir, çünki belə dar üçbucaqları doldurmaq çətindir. Bunu etməyin bir yolu yatmış fiqurlardır. Elədir, gördüyümüz kimi kənarlara yaxınlaşdıqca fiqurlar getdikcə qalçalır. Burada heykəltəraş ecaşkər həll yolunu tapıb. Pedimentin mərkəzində həm şərq, həm də qərb tərəflərdə tanrıça Afinanın zədəyən heykəlini görürük. Afina müharibə tanrıçası olmaqla yanaşı, müdrüklik tanrıçası kimi də bilinirdi. Qərb pedimentində Afinanın əlində nizaya bənzər şəkildə çubuq tutduğunu görürük. Yəqin ki, taxtadan, bürünc taniyədə başqa metaldan hazırlanıb. Afinaya baxdıqda arxaiq stildə fiqur görürük. O simmetrik şəkildə dayanıb və paltarı üzərində xətlər görünür. Afinanın üzündə onun emosiyalarından, gündəlik dünyasından ayran arxai gülüş var. O insandan daha üstün tanrıça kimidir. Afinanın hər iki tərəfində kənarlara baxan döyüşçülər dayanıb. Onların əllərində nizələr var. Birinin qalxanı bizə tərəf baxsa da, digərininki əks tərəfə baxır. Hər ikisi sanki eyni uzaqlıqda dayanıb. Hər ikisi bu üçbucaq formaya sığa bilmək üçün əyilib. Bu fiqurların yanlarında əyilmiş oxçuları görürük. Soldakı oxçu Parisdir. Təbliğəsi arxasında bağlanıb və ağırlığı bir dizinin üzərindədir. Ox yoxdur, amma onun əl hərəkətindən oradan çıxan bir ox olduğunu düşünə bilərik. Onun arxasında isə yerə yıxılan fiqura hücum edən birini görürük. Həmin üçlü qrupun necə üst-üstə düşdüyünə baxın. Burada enerji var, dinamik əsərdir. Arxaik dövr üçün qəribədir. Sol küncdə başqa bir yaralı fiqur var. Qərb pedimentinin sağ tərəfindəki yaralanmış döyüşçüyə baxaq. O arxası üstə yıxılıb, sol ayağı, sol biləyi üzərindədir. Və sağ əli ilə nə isə tutmağa ya da ona yaralayan nizənə çıxarmağa çalışır. Amma sanki yaralanmış döyüşçüyə də bənzəmir. Onun dizə əyilib, sol qolu ilə dayamağa çalışır və sağ biləyi qəribə görünür. Əgər bədənindəki nizənə çıxarsaydı, onda belə bir vəziyyətdə olmazdı, çünki bu çox ağırlı olardı və onu öldürə bilərdi. Onun üzünə baxın, o öz arxai gülüşünü hər halda qoruyur. Xatırlatmalıyım ki, bu naturalizm deyil. Burada hisslər bədəndə təsvir olunmayıb. Bu çox fərqli stil olan strukturdur. Bu fiqur fiqurdan çox simvoldur, həm də Troya müharibəsindəki yıxılmış döyüşçünün simvolu. İncə sənət tarixçilərindən biri bu fiquru üz boyamasına bənzədib. Çünki bədəni yuxarı çəkərək əzələləri nümayiş etdirməyə çalışıblar. Bu təbiilik deyil, sadəcə bədəni ortaya çıxarmağa çalışmaqdır. Eyni tarixçi bu fiquru uzanmış krossa bənzədirdi. Əslində elə də görünür, sanki dayanmış kross yıxılıb. Şərq bədimentindəki fiqurların bəzi hissələri qalıb, amma oradakı yıxılmış döyüşçü fiquru hələ də yaxşı vəziyyətdədir. Əvvəlki arxaiq fasaddan daha fərqlidir. Onun üzündə gülüş olsa da, onun bədəninin vəziyyəti bizə onun sol nəfəsini verən yaralı döyüşçü olduğunu deyir. O qılincini sağ əli ilə tutsa da, özünə ayağı qaldırmağa çalışır, amma bunu çox da bacarmır. Onun sol əli hələ də qalxanından tutub, tam da qalxan düşməzdən əvvəlki andır. Ölməyinin az qalsa da, yıxılsa da, özünü yuxarı qaldırmağa çalışır. Döyüşçü yerə baxır. Onun bədəni digər fiqurlardan daha təbii dir. Eyni zamanda çox daha təbii şəkildə hazırlanıb Klasik ananın başlanğıcını görürük. Arxaik dövrdə əzələlər və bədənin hissələri arasında fərqlər görünür. Burada tam bir sümük strukturunun üzərində dayanan dəri görürük. Arxaik heykəllər simvollar toplusu idi. Burada sənətkar sanki insan bədənini müşahidə edib və yıxılan fiqurun necə olacağını tapıb. Arxa ayaq suni şəkildə qabaqdakı ayağın üstünə gələcəyinə və dirsəyə qalmaq əvəzinə sağ qolu bədənin üstünə düşür. Arxaik fiqurlardakı kimi bütün bədəni ortaya çıxarmağa çalışmayıb. Ayaq əzələlərinə baxaq daha mürəkkəb vəziyyətdə, daha mürəkkəb şəkildə hazırlanıb. Qərb pedimentində olduğu kimi şərq pedimentində də Afina mərkəzistikəki fiqurdur. Afinanın sağındakı fiqurlar daha sağlam vəziyyətdədir. Qərb pedimentində gördüyümüz kimi burada da dəbliqəsini itirmiş, qalxanı əlindən yerə düşən, büdrəyib yıxılan birinə hücum edən döyüşçü var. Sanki indi yıxılacaq. Onun dəbliqəsi başında deyil, çünki arxasında ona tərəf qaçıb kömək etməyə çalışan cavan biri var və əslində onun əlində dəbliqə olduğunu təxmin edirik. Döyüşçünün bədəni diaqonal forma alır. Yəni pedimentdəki üçbucaq yerə sığır. Onun arxasında isə qər pedimentində gördüyümüz kimi bir oxçu dayanıb. Arxeoloqların fikrincə oxçu əks tərəftəki yaralı nı vuran adamdır. Daha əvvəl ondan danışmışdıq. Şərq pedimentində hadisələrin möhtəşəm birliyi var. Hekayə eyni olsa da onun deyilmə tərzi fərqlidir. Daha mürəkkəb əzələ quruluşu, insan bədəninə daha çox diqqət göstərilib. Nə dəyişib. Bu pedimentlər arasında sadəcə bir neçə il fərq var. İncə sənət tarixçiləri də aralarında çox uzun zaman olmayan bu əsərlərə baxanda eyni sualı verirlər. Yunan mədəniyyətində baş verən dəyişikliklər onları insan bədənini fərqli şəkildə təsvir etməyə yönəltdi. Əgər Yunan tarixinə baxsaq, onların misirlilərdən ilhamlandığını görərik. Hələ də arxaiq ənənənin izlərini görsək də, bu dəfə özünü dərk etmə də əlavə olunub. Bu dəyişkən fiqurlar sanki insanın emosiyalarını, ifadələrini canlandırır. İlkin Yunan incə sənətindəki simvolizmindən çox fərqlidir. Klassik periodda fiqurlar hekayənin bir parçası idi. Onları izlədikcə hekayəni hiss edib simpatiya qura bilərik. Bu an tarixdə Yunanların farsları döyüşdə məğlub etdiklərindir. Bütün Yunan şəhərləri birləşərək düşmənləri olan farsları məğlub etmişdilər. Əslində farsların sayı daha çox idi. Onlar qazana bilərdilər və Yunanlar bunu bilirdilər. Ona görə də qələbə qazanmaq üçün birləşmələri olduqlarını düşünürdülər. Elə görünür ki, dünya tanrıların qanunları altında hərəkət edir. İnsan beyni bunu dərk edə bilər. Yunanların üstündə daha böyük yük var. Onlar artıq öz cəmiyyətlərinə cavab verdilər. Onlar tərtib olunmuş düzümün bir hissəsidir. İncə sənət tarixçiləri klassik stilin başlanğıcını burada görür. Hətta 21-ci əsrdə belə. Buradakı incə sənət əsərlərinin məqsədlərini antik Yunanları anlamaq çox çətin görünür. Bütün digər Yunan heykəlləri kimi bu heykəllər də parlaq rənglərlə rənglənib. Yunan incə sənəti dedikdə ağlımıza saf, parlaq mərmər -mər, sət gəlir. Onlar sarı, mavi, yaşıl rənglərdə idi. Tarixçilər və arxeoloqlar bu heykəllər haqqında analizlər aparmışdılar və nəticədə pigmentlərə aid izləri, qalıqları tapmışdılar. Həmçinin həndəsi ölçülərdə qırmızı və mavi rənglər də tapılıb. Bu rəngləri düşünmək belə çox qəribə hiss yaradır. Sadəcə fiqurlar deyil, eyni zamanda fiqurların yerləşdiyi yerlərdə rənglənib. Biz bu əsərlərə qədim Yunanlar kimi baxmırıq. Birincisi bu əsərlər açıq havada sərgilənirdi. Onlar pedimentdə, yəni hündürdə idi. Təbii ki, bu halda onların rənglərini görmək daha asan olardı. Bundan başqa döyüşçülərin tutduğu oxlar, nizələr, yıxolsalar da, onları da xayal edə bilərik. Əslində döyüşçünün alınından sallanan və üzünə töklən uzun saçları var idi. Bunlar mənbələrdir. Bunlar dini ibadət yerləridir və tanrılar üçün əv sayılırdı. Həm Şərq, həm də Qafqaz pedimentinin mərkəzində Afina yerləşirdi. Yunan tanrıları və tanrıçaları indiki dinlərdən fərqli idi. Muzeylərdə Yunan heykəllərinə baxanda biz bunları nəzərə almalıyıq.